Balakən-Qabaqçöl avtomobil yolunun Talalar kənd ərazisindən keçən hissəsində Qaysa kənd sakini Ramazan Çopsiyevin idarə etdiyi VAZ-2107 və Ramazan Qalaçiyevin idarə etdiyi Deyvo markalı avtomobillər toqquşub. Yol nəqliyyat hadisəsi nəticəsində hər iki sürücü, eləcə də VAZ-2107-nin sərnişini 1996-cı il təvəllüdlü Seymur Qarakişiyev və Deyvo markalı avtomobildə olan iki sərnişin xəsarət alıb. Balakən rayon mərkəzi xəstəxanasının təcili yardım şöbəsinə avtoqəza nəticəsində 5 nəfər daxil olmuşdur. Onlara dərhal ilkin tibbi yardım göstərilmişdir. 2 nəfərin vəziyyəti orta ağır olaraq qiymətləndirilir. 2 nəfər tibbi müayinələrdən sonra ev şəraitində buraxılmışdır. 1 nəfər isə hal-hazırda reanimasiya şöbəsindədir. Onun vəziyyəti isə ağır stabil olaraq qiymətləndirilir.